Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Ordumuzun mövqeləri atəşə tutuldu. Ötən sutka ərzində erməni silahlı birləşmələri tərəfindən mövqelərimiz ümumilikdə 8 dəfə atəşə tutulub. Bu barədə Xarazə Müdafiə Nazirliyindən məlumat verilib. Bunlardan 7-si Azərbaycan-Ermənistan dövlət sərhədinin Basar Keçər, Çəmbərək, Tovuzqala və Görüz rayonları istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər, Gədəbəy, Tovuz və Laçın rayonları istiqamətlərində yerləşən mövqelərinin müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutmaqla baş verib. Digər bir hadisə isə Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqelərinə atəşə tutmaqla qeydə alınıb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Bütün hallarda Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Silahlı insident barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Bildirilir ki, son vaxtlar Azərbaycan-Ermənistan dövlət sərhədində baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür məlumatda qeyd olunub. Azərbaycanın daxilində istənilən status Qarabağ üçün qəbul edilməzdir, Babayan. Azərbaycanın daxilində istənilən status Arsaq üçün qəbul edilməzdir. Konkret AZ xəbər verir ki, bu barədə qondarma qurumun Xarici İşlər Naziri David Babayan öz Facebook səhifəsində yazıb. O, Azərbaycan Prezidenti İlham Əliyevin dünənki müsahibəsinə öz xislətinə məxsus münasibət bildirib. Yaxşı burada nə demək olar? Detallara varmağın mənası yoxdur. Yalnız aşağıdakılara deyim. Yaxşı ilk növbədə Əliyevə səmimiyyətinə görə təşəkkür etmək istəyirəm. Həqiqətən də nə Azərbaycan nə də onun rəhbərliyi heç vaxt Arsaqla bağlı planlarında hiləgər və ya aldadıcı olmayıblar. İkincisi, doğrudan da Qarabağın Azərbaycanın tərkibində heç nəyi olmayacaq, çünki Qarabağın özü olmayacaq. Bundan əlavə Arsaqın özü üçün Azərbaycan daxilində istənilən status qəbul edilməzdi. Necə ola bilərdi ki, Yahudilər nasist Almaniyası daxilində hər hansı inzibati ərazi statusuna malik olsunlar deyə o çərənləyib. Laçında növbəti təxribat Ermənistan bunun bədəlini çox ağır ödəyəcək. Ermənistan iqtidarının Qarabağa son 2 ildə barmaqla sayılacaq səfərləri fonunda hazırda növbəti deputat qrupunun Azərbaycan ərazilərinə getməsi təbii ki, rəsmi Bakının sərt reaksiyasını gətirib çıxaracaq. Bunu Milli Azad açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, sülh məramlı kontingent və ermənilər Azərbaycanın səbir kəssasını daşırmağa risk etməməlidirlər. Vətən müharibəsindən sonraki dövrdə Qarabağa səfər edən demək olar ki, bütün erməni rəsmiləri bu səfərlərdən qısa müddət sonra Nikol Paşinyan tərəfindən vəzifədən azad edilib. Bura həm Ermənistanın Xarici İşlər Nazirliyi rəhbəri Araivazyan, həm də Müdafiə Nazirini misal göstərə bilərik. Ümumilikdə götürdükdə sülh məramlıları müvəqqəti nəzarətində olan Qarabağ ərazilərinə erməni deputatların səfərinin Paşinyan tərəfindən təqdir edilmədiyi şübhə doğurmur. İstənilən halda Azərbaycan ərazilərinə rəsmi Bakı ilə razılaşdırılmayan səfər təxribat xarakterlidir. Rusiya sülh məramlıları üzərinə düşən funksiyanı yerinə yetirməli və bu səfərin qarşısı alınmalıdır. Əks təqdirdə Azərbaycanın razılığı olmadan Azərbaycan torpaqlarına addım atan hər kəs Azərbaycan hüquq mühafizə orqanları üçün legitim obyektdir. Həmin şəxslərin saxlanılması mümkün olmadıqda onların Azərbaycan ərazisində legitim hədəfə çevrilməsi də mümkündür. Həm fərruh əməliyyatı ilə, həm qisas əməliyyatı ilə Azərbaycan tərəfi, həm Rusiya sülh məramlılarına, həm də Ermənistan və separatçı rejim rəhbərliyinə Azərbaycan ərazilərində təhlükəsizliyə zəmanət verə biləcək qüvvənin kim olduğunu çox aşkar şəkildə nümayiş etdirib. Hesab edirəm ki, adını çəkdiyim bu üç qurumdan heç biri Azərbaycanın səbir kəsasını daşırmağa risk etməməlidir. Bunun nəticələri Ermənistan üçün çox ağırlayıcı ola bilər. Qeyd edək ki, Ermənistan fraksiyasının deputatları Azərbaycanın Qarabağ bölgəsinə qanunsuz səfər ediblər. Onların arasında Agnes Xamoyan, Aram Vardevanyan, Aqvan Vardanyan, Anna Qriqoryan, Artur Sarkisyan var. Onlar Zabux və Laçında sakinlərlə görüşüb söhbət ediblər. Bugün onların Xankəndinə gedəcəyi bildirilir. Lakin deputatların səfərin təfərrüatlarını açıqlamamağa çalışdıqları diqqətdən yayınmayıb. Zakir Həsənov ordu rəhbərliyi ilə müşavirə keçirdi, qisas əməliyyatı təhlil edildi. Zakir Həsənov ordu rəhbərliyi ilə müşavirə keçirdi, avqustun 13-də Mərkəzi Komanda Məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə nazir müavinləri, qoşun növləri, komandanları, Nazirliyin baş idari, idarə və xidmət rəisləri eləcə də video bağlantı vasitəsilə azad edilən ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirlərinin də cəlb olunması ilə xidməti müşavirə keçirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb.
Müdafiə Naziri Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu vəzifələrə, həmçinin döyüş hazırlığının daima yüksək səviyyədə saxlanılması ilə bağlı tələb və tapşırıqlarını müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Müşavirədə Azərbaycan ordusunun bölmələri tərəfindən keçirilən qisas cavab əməliyyatı təhlil edilib. General Polkovnik Həsənov Azərbaycan-Ermənistan dövlət sərhədindəki eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki mövcud əməliyyat şəraiti ilə bağlı göstərişlər verib. Nazir Laçın dəhlizindən istifadə üçün yeni çəkilən yolun istismara verilməsindən irəli gələn məsələlərin həlli ilə bağlı vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub. Müdafiə Naziri bölmələrin döyüşə hazır olma səviyyəsinin yüksək səviyyədə saxlanılması məqsədi ilə qoşunların gündəlik xidməti döyüş fəaliyyətinin, eləcə də keçirilən təlimlərin keyfiyyətinin və hərbi qulluqçuların praktiki vərdişlərinin təkmilləşdirilməsini tapşırıb. Qoşunlarda aparılan qış hazırlıq işləri ilə əlaqədar məsul şəxslərin məruzələrini dinləyən General Polkovnik Həsənov dağlıq ərazilərdə dislokasiya olunan bölmələrə xüsusi diqqət yetirilməsini, o cümlədən döyüş texnikasının və silahların mövsümü uyğun istismara hazırlanmasının yüksək səviyyədə təşkil olunması barədə müvafiq göstərişlər verib. Şəxsi həyətin nizam-intizamı, mənəvi-psixoloji durumu barədə danışan Müdafiə Naziri təlim-tərbiyə işinin təşkili istiqamətində həyata keçirilən tədbirlərin əhəmiyyətini xüsusi vurğulayıb. İnformasiya təhlükəsizliyinin qorunması, o cümlədən xidməti məlumatların hərbi və dövlət sirlərinin sosial şəbəkələrdə yayılmasının yol verilməz olması barədə maarifləndirici söhbətlərin aparılmasının vacibliyini qeyd edib. Nazir nizamnamələrin tələblərini və müvafiq əmrləri kobud şəkildə pozanlara qarşı qətiyyətli tədbirlərin davam etdirilməsini tapşırıb. Müşavirənin sonunda gündəlik xidməti fəaliyyəti təhlükəsizlik qaydalarına ciddi riayət olunmasını vurğulayan General Polkovnik Həsənov, hərbi qulluqçuların sağlamlığının qorunması, qoşun xidməti və sosial məişət şəraitinin daha da yaxşılaşdırılması, eləcə də mühəndis təminatı üzrə zəruri tədbirlərin davam etdirilməsinin vacibliyini bir daha müşavirə iştirakçılarının diqqətinə çatdırıb və qarşıda duran bütün tapşırıqların operativ həll edilməsinə əmr edib. Ermənistan silkələnir, buna zəmin hazırlanır 3 il sonra. Azərbaycan Prezidentinin fikrindən çıxan nəticə budur ki, ermənilər və azərbaycanlılar vasitəçisiz indiki halda ruslar olmadan bir yerdə yaşaya ünsiyyət qura bilərlər. Moderator AS Telegraf.com-u istinadən xəbər verir ki, bunu Ermənistan parlamentinin deputatı Tigran Abramyan deyib. Erməni siyasətçi Azərbaycan Prezidenti İlham Əliyevin AS TV-yə müsahibəsində səsləndirdiyi fikirlərə münasibət bildirib. Laçın dəhlizi boyu yeni yolun çəkilişinə toxunan Azərbaycan Prezidenti qeyd edib ki, son 6-7 ayda tikinti şirkətinin nümayəndələrinin işi Rusiya sülh məramlılarının müşahidəti olmadan həyata keçirilib və onların ermənilərlə ünsiyyət qurmaq imkanları olub. Ümumi fikir ondan ibarətdir ki, həmin dövrdə ermənilərlə azərbaycanlılar arasında düşmənçilik olmayıb, normal münasibətlər yaranıb və Rusiya sülh məramlılarının olmasına ehtiyac olmayıb. Yəni Azərbaycan prezidentinin bu fikrindən çıxan nəticə budur ki, ermənilər və azərbaycanlılar vasitəçisiz indiki halda ruslar olmadan bir yerdə yaşaya ünsiyyət qura bilərlər. Nəzərə alsaq ki, sülh məramlıların Qarabağda yerləşdirilməsinin 5 illik müddətinin başa çatmasına 3 il qalır, anlamaq olar ki, müddəti uzatmamaq üçün zəmin hazırlanır.